Artıq bugündən etibarən 65 yaşdan yuxarı şəxslərin vaksinasiyasına başlanılıb. Bu kateqoriyadan olanlar randevu.its.gov.az saytından və ya ərazi üzrə poliklinikanın qeydiyyat şöbəsi ilə telefon əlaqəsi saxlayıb, öz məlumatlarını verərək qeydiyyatdan keçə bilərlər. Saytdan qeydiyyatdan keçən hər bir vətəndaşa SMS məlumat göndərilir. Poliklinikaya müraciət zamanı isə həmin şəxslər qeydiyyatdan keçirilərək onlara məntəqəyə getməli olduğu gün və dəqiq vaxtı bildirilir. Bu proses başlamaqdan ötürü biz Nazirlər Kabinetinin vaksinasiya strategiyası təsdiq olunduğundan sonra xüsusi vaksinasiya güşəsi ayırmışıq. Burada həkim müayinəsi otağı və iki peyvənd otağımız var. Ondan sonra isə gözləmə otağı gördüyünüz bu sahə gözləmə sahəsidir. Müayinəyə və peyvəndə gələn şəxslər həkim müayinəsində daxil olaraq orada temperaturası ölçülür, təzyiqi ölçülür. Onların anamnezi toplanılır, ürəyinə, ağciyərlərinə qulaq asılır və vəziyyət peyvəndə göstərişi müəyyən eləyirsə, peyvənd otağına ötürülür. Peyvənd otağında bu şəxslərin peyvəndlənməsi aparılır. 65 yaşdan yuxarı şəxslər də onlara yaradılan bu şəraitdən razı olduqlarını və vaksinasiyanın vacibliyini bildirdilər. Çox yaxşı xidmət göstərirlər, hər tərəfli, bütün başa salırlar necə olacaq, nətər olmalıdır, müayənələrdən keçmişik bura gələnə qədər, kardioqrama, qan analizi, indidəki vaksinanı elədilər, Allah qoysa xeyirli olacaq. Mən çox həvəslə gəlmişəm və özümün də yaşımın 82 olmağına baxmayaraq müayənədən keçdiyim, özümün sağlamlığının təmin olunması üçün müəyyən şeylərin bəzilərini müəyyənləşdirdim, qəbullədim. Və bunların da bizim həkimlərimizin də bizə göstərdiyi qayğıya görə mən bunlara da öz minnətdarlığımı bildirirəm. Qeyd edək ki, ölkədə bu kateqoriyaya aid təqribən 700 min vətəndaş var. Xatırladaq ki, Azərbaycanda peyvəndlənmə prosesinə yanvarın 18-də başlanılıb. Bugündən isə vaksinasiyanın ikinci mərhələsinə start verilir. Ölkədə Çinin Sinovac şirkətinin istehsal etdiyi CoronaVac vaksinindən istifadə olunur.